Bəzi xəstələrdə biz bütün embrionun donulmasını tövsiyə edirik. Bu xəstələr hiperstimulyasiya sindromu riski daşıyan xəstələrdir. Məsələn, polikistoz xəstələri və yumurta toplanma günü estradiol səviyyəsi 5000 üstündə olan xəstələrdə hiperstimulyasiya sindromu ehtimalı yüksəkdir. Bu hallarda embrion transferi edilməsi xəstənin hiperstimulyasiya sindromunu daha da kəskinləşdirə bilər və çox ciddi problem, sağlıq problemlərinə səbəb ola bilər. Hətta biz bu xəstələrdə yumurta çatlatma iynəsi olaraq da xerengantrakin deyil, glukrin istifadə edirik və bu zaman hiperstimulyasiya sindromu riskini minimuma endiririk ki, xəstələr belə problem, sağlıq problemi yaşamasınlar. Bundan əlavə olaraq da bəzi xəstələr mövcuddur ki, hal-hazırda uşaq istəmirlər, amma yaşları etibarilə yumurtalıq rezervi getdikcə azaldığı üçün bu xəstələr süni maylanmaya gedirlər və yumurtalar toplandıqdan sonra embriyolar dondurulur və artıq həyat planlaması, uşaq planlamasına görə istədikləri zaman o embriyolar köçürülür.